Həbsinizin səbəbi nə ilə bağlı idi? Siz də sizin qardaşınızın mühacirətdə olan qardaşınızın siyasi fəaliyyəti ilə ola bilər, yəni hökuməti sərt tənqidi fikirləri ilə bağlı? Bəli, mən tutulmağım ilə bağlı idi. Mən tutanda da dedilər ona ki, bundan ötəri qardaşın qaçıb gedib oturub Almaniyada şeydir, gedduğu var gəlsin, nə bilim, belə. Ancaq bu idi. Başqa səbəb görürsünüz. Siz saxlanılarkən hansı təzyiqlər olundu sizə? Hər hansı bir təzyiq olundu, maharat olundu, hansı bölmədə, idarədə, təcizxanada? Mənə belə deyək də, mənə Nəsimi rayon ərazisində öz iş yerimin qabağında zorla, məsəl üçün, sürüyə-sürüyə götürüb apardılar. 13-cü bölmənin işçiləri Emin, Bəxtiyar. Bir də ki, dəqiq deyəmərəm, bəlkə də oxşatdım sifətində, düz deyirəm, ya demirəm, bizim ərazi çoxluğumuz Elçin oxşadı. Amma dəqiq bilmirəm, daha dəqiq bilmirəm, oldu, 3 nəfər. Mən o maşında da söhüşlə, təqqirlə, yumruqla döydülər, maşını da elə sürdü ki, hələ mən qayıtdım ki, nə olubdur, indi bu dəqiqə var eləyəcək, heç kim geyib çıxa biləcək. Qırmızı, protif, necə gəldi ki, liş bir geyib çatsın, 2 dəqiqədən bir telefon edəcək, cənab polkovnik gəlirəm, nə bilim, belə də belə bir şey edir. Yolda mübahisəmiz oldu, vurdular məni, Bəxtiyar. Emin maşını sürüdü, Bursa Elçin dedim də tutmuşdu mənim qolumdan. Ya siz saxlayan ki, geyimli şəxslər sizi vura-vura apardı. Bəli, amma tanıdım da kimdir. Hansı polis idarəsinə apardılar? Sabunçu polis. Polis bölməsinə. Bəli, saldılar evə isə məni, qolumu qandaladılar. Bir 8-10 nəfər düşdü mən. Biri o tərəfdən, biri bu tərəfdən. Bilmirdiniz ki, hökumətə qarşı çıxanda belə olacaq. Mən qardaşım qaçıb çıxan ora. Deyə bax, indi ver cavabını. Bu, belə şeylərdir, evəsin içində. Ecisəs saxlanılanda sən məhkəmə qərarında yazıb ki, sizin sidiyizdən narkotik əşyər onu. Bu haqda nə deyə bilərsən? Necə oldu? Onu deyə bilərəm ki, orada mənə çay çizdirdilər. Yəni, döyəndən sonra çay çizdirdilər mənə. Sonra dedilər ki, gedirik sana parlıq həkimə. Heç böyük, heç bir şeydir. Amma maşına minəndə hiss elədim ki, ucu başım gicəllənir, ayaqlarım tutulub. Apardılar ora. Yəni, orada bir dənəsi də var idi, yəni sonradan öyrəndim. Bu, maşlaqadan idi, namazqıran adam idi, gördüm onun sifətində. Kolan içində onu da vermişdi, 2 ay həbs vermişdilər. Bu, dindar, nardaran hadisələrinə görə. Yəni, onun üçün balaca boy arıq oğlan idi, 2 ay ona vermişdilər. İndi siz işgəncə verirdilər, döyürdülər, tanıyırsınız bunlar kimi, nə cür işgəncələr verirdilər? Bir neçəsində adını da bilirəm. Tək bundan tutamadı. Mən apardılar məhkəməyə, apardılar oradan həkimə. Həkim oradan düzdü, məsəl üçün belə bir şeylər idi. Bilmirəm də, test çatdırdı. Yəni, sonra dedi, o yoxdur, bu yoxdur. Axırıcıdan dedi ki, narkotik çıxdı. Dedim, axı, olur mu, bu necə olur? Oradan hələ mənə göç eləmək üçün dedilər, ola bilər, bəlkə nə vaxtsa, hansısa bir dərman atmışsan, o reaksiya verib, olur. Dedim, mən indi o olur, ondan ötər adam tuturlar. Yolda da gətlədi, mənə dedilər ki, hələ sən bundan yaxşı qutardın, uzaqbaşı sənə 20 gün, 1 ay verəcəklər. Hələ yaxşı qutardın, yəni get bundan sonra çalış şeydir, qardaşıma dedən, eləyin, belə eləyəsiniz, vaxşı ailəvizlə anonu da işdən çıxardacaqlar, o da olacaq, belə olacaq. Ki, apardılar məhkəmə, axşam idi, arxa qapıdan gətirdilər, heç məhkəmə qapısına salmaq. Arxadan jaluzları qaldırdılar, keçirdilər içəri, bir 8-9 qolum qandaldı, 8-9 dənə polis. Vəkillərin təmin olunmuşdur? Vəkil tələb elədim, dedilər, burada bir dənə buranın hökumətinin vəkili var, istəyirsən istə, istəmirsən də istəmə. Sənin üçün burada vəkil zat gətirən deyil, nədir sənin üçün, sən necəl halı istəyirsən? Dedim, necə analiz istəyirəm? Dövlətin məhkəməsi dedilər ki, elə bir şey yoxdur. Sonra da orada bir neçəsi gəldi. Əvvəl elə bildim ki, şeydir, bu, mənə demişlər ki, sənə sutka verib binə qədər görür. Əvvəl elə bildim ki, onlar binə qədər işçilər idi, gəlib mənə binə qədər yapmamı. Sonra da məlum oldu ki, durdu məhkəmədə, dedi ki, gör, mən tutmuşam onu, razımdır. Tanımadığın adam məhkəmədə dedi. Tanımadığım adam. Amma tutanlar başqa idi, məhkəmədə başqa adamlar çıxdı. Sonra gəldi ki, Abdullah Azadı Eyşad idi, nə idi adı, yəni orada qərarda gördüm ki, 13-cü polis əməkdaşı, da bilmirəm ki, o elə təqdim olmuş ki, mən razının ərazisində gəzirmişəm,
polis əməkdaşları mənə yaxınlaşıb, mən onlara müqavimət göstərmişəm, götürüb məni həkimə apardılar, həkimdə qanımda bıçaq çıxıbdı. Amma halbuki məni tutanda, yəni onun videosu da var, orada məni tutan vaxtı böyrdən yaxın uşaqlar çəkmişdi o video. Ki, məni kimlər tutur aparır və hansı ərazidə tutur aparırlar. Sonra da bir nəqədi təhsilxanasına neçə gün yox, bir nəqədi aparmadı. Sonra oradan məhkəmədən qaldırdı mənim diplomu rəis müavinin otağına. Orada məni bir dənə cinayət, yəni keçən səfər ona görə biləm ki, cinayət axtarışının şöbəsinin rəisidir ki, məni 2015-də də belə bir matiflərlə tutanda, yəni o vaxtdan tanıyırdım. Eyni adam tutdu da, sən 2015-də tutanda... Yox, yox, başqa-başqa adamdır, yəni onun yanına apardılar. Cinayət axtarış şöbəsinin rəisidir. İki nəfər də var idi, bir üstünə yazılmış otan rəis mənimdir. Balaca boy, alçaq boy kişi idi, olardı bir 55-60 yanlı ağbaş. Bir dənə də cavan oğlandı kəstüyündə. Məni orada döydülər, söydülər, nə bilim, olmazdı ki, elə qolum bağlı tok verirdilər mənə. Tok verib işgəncə verirdi. Bəli, tok verirdilər, toku vururdu, bıraxırdı, vururdu, bıraxırdı, təpliyirdi yerdə, nə mi deyir, bax belə şah bir dənə şirlər, nə boynumdan keçirdi arxaya, arxadan badalaq verib yıxırdı, nə mi belə də bir qeyri ixdi insanı. Mən nə etdim, mənə dedim, sənin telefonu var, araşdıracam, dedim, nə araşdırırsınız, nə bozarsın, mən niyə deyir, səbəbi nə tutmuşam, deyir, bilmirsən niyə tutmuşam, deyir, hələ, ondan mətləbdir ki, onu da çıxardacaqlar, qızım məktəbdə oxur, onu da çıxardacaqlar məktəbdən. Ondan sonra görürüm, necə yaşayasınız? Nə bilim, yaxşı yaşayırsınız siz, nə bilim, altında maşınım var, dedim, maşınım birincisi yoxdur, ikincisi də varsa da sən alıb verməmişsən, əziyyət çəkim alıb. Onların hamısını biz eləmişik sizin üçün deyək. Yəni, sən maşın aldığı da deyilər ki, biz alıb vermişik. Bəli, deyilər, hamısı biz eləmişik, bizdən şərait yaratmışıq sizə. Gəlmişsiniz burada, xan kimi yaşayırsınız, hələ bir bəyan etsiniz. Neçə gündən sonra aparıldığını Binəqədi İnzibati Təchizxanaya? 27-si. Yəni, 3 gün qaldı. 3 gün mən orada nə qədər elədim ki, məni yaxşı tutmuşsunuz. Başa düşdüm tutmuşsunuz, indi tutmuşsunuz bilirəm. Heç olmasa imkan verin, aləmlə əlaqə saxlayın, bir xəbər verin, buradayım, ya deyəm, salamatçılıqdır, dedilər, olmaz, elə bir şey olmaz. Eyni hadisələr Binəqədi İnzibati Təchizxanasında olurdu, məsələn, işgəncə, döyülmə, alçaldıcı hərəkət dediyiniz ki? Yox, elə bir şey olmurdu orada, amma... Saxlanma şəraiti necədir? Saxlanma şəraitimiz deyəndə, indi, yəni, necə deyim sizə, belə də... Tam super Avropa standartlarına uyğun demək olmaz, amma indi Allahın verəndən da indi ən azından sabunçudan qat-qat yaxşı idi. Amma son 4-5 gündə, yəni məsələn əvvəl bıraxırdılar, telefona da bıraxırdılar, son 4-5 gündə predasiyanı qəbul eləmədilər, telefona da çıxartmadılar. Soruşdum ki, nədir? Dedi ki, bu siyasi gələndən hamısına belədir. Bıraxılmıyor, nə çövdən nə veş gəlir, nə sigaret gəlir, nə bir şey. Telefona da olmaz. Sonda dövlət qurumlarına, ictimai fəallara nə demək istəyəsən, media qurumlar? Onlara demək istəyərəm ki, aktiv olsunlar, nə qədər də əziyyət çəksələr, nə qədər də olsa, cənədə axırda ədalət demokratiya qalib gələcək.